Dəyərli dostlar, əziz Facebook izləyiciləri, bilirsiniz ki, təxminən ay yarım sonra Azərbaycanda seçki keçiriləcək və bu əslində seçki deyil, seçki adına quraşdırılan bir tamaşadır. Çünki orada seçkinin vacib elementləri olan yarış mühiti yoxdur və seçkidə iddialı namizədlər iştirak eləmir, müxaliflər, müxalifətçilər bu seçkini baykot ediblər. Çünki seçki üçün nə qanunvericilik baxımından, nə ictimai siyasi atmosferdə olan vəziyyət əlverişli deyil. Doğrudur, indi özünə müxalifət deyən, müxalifət kimi çıxış eləyən bəzi insanlar bu seçkiyə qatılıb. Amma onlar Şahvələt Çobanoğlunun da bir zamanlar gözəl ifadə elədiyi kimi təbrikçi müxalifətdən başqa bir şey deyil. Təbrikçi müxalifətçi olmaq nə deməkdir? Yəni o adamlar seçkinin bitməsini gözləmədən zəng edib, bəyanat yayıb, İlham Əliyevi qələbə münasibəti ilə təbrik eləsinlər. Onların məqsədi heç də İlham Əliyevə qalib gəlmək, Azərbaycanı idarə etmək və yaxud da xalqımızı, dövlətimizi günə çıxartmaq deyil. Onlar sadəcə olaraq İlham Əliyevin bu seçki tamaşasını daha rəngarəng və maraqlı etmək üçün bu prosesdə iştirak edirlər. Və mən sizi əmin eləyim ki, İraq olsun bir Məzahir Pənahovunu saxtalaşdırma aparatında hansısa bir texniki problem yaransa və təsadüfən, məsələn, Zahid Orucu orada qalib elənləsə, Zahid Orucu həmin gün intihar eləyər və yaxud da gedər bu seçki komissiyasının sədrin öldürər, nə bilim, onu təhqir eləyər ki, bu biz əvvəlcədən belə danışmamışdıq axı. İndi belə bir məqamda, yəni real müxalifətin, real iddiaçıların, namizədlərin seçkiyə qatılmadığı bir mühitdə bəzi dırnaqarası çox bilmişlər belə bir priyoma əl atır, deyir, İlham Əliyevə dəstək verirlər, dəstəklərini ifadə edirlər, deyirlər ki, bu seçkidə İlham Əliyevə səs verəcəyik və argumentlər, əsasları da bundan ibarət olur ki, neyiniyək, bəyə o biri namizədlərlə müqayisə edin də İlham Əliyevi, bəyə bundan layiqli namizəd varmı? Bu, çox hiləgərcəsinə və yaxud da avamcasına söylənən bir fikirdir, ona görə ki, İlham Əliyevin real apanentləri, doğruçu müxaliflər, müxalif qüvvələr bu seçkidə yoxdur. Yəni, onları görmək istəyən insan biraz kənara baxmalıdır və prosesi daha düzgün qiymətləndirməlidir. Müxalifət bu seçkidə yoxdur. Onda bizim qarşımızda belə bir sual dayana bilər, sadəlöv sual. Yoxdur, yoxdur. İlham Əliyev də növbəti dəfə prezident olsun, rəhbər olsun. Bunun bizə nə ziyanı var? Yəni, mən istəyərdim ki, birinci elementar kimi görünən bu sualın cavabını tapaq ki, yaxşı, müxalifət yoxdur, İlham Əliyev də seçkidə iştirak edir. Bunun bizə nə ziyanı var, nə zərər var? Zərər çox böyükdür, əziz dostlar. Ola bilər ki, siz siyasətlə maraqlanmırsınız və maraqlanmaq fikriniz yoxdur, amma bu təkcə siyasi məsələ deyil. Bizim birbaşa həyatımıza təsir göstərən hadisədir. Yəni, bunu mən demirəm, bunu müdriklər, alimlər, mütəxəssislər, araşdırmaçılar illərlə yazırlar, bunu bəyan eləyirlər ki, bir insanın uzun müddət hakimiyyətdə qalması, bir siyasi qüvvənin uzun müddət kürsüdə oturması cəmiyyətin də, dövlətin də və eləcə də o insanların da korlanmasına səbəb olur. Hətta ən ülvi niyyətləri olan, ən yüksək savadı olan, bacarıqlı insan belə uzun müddət hakimiyyətdə qalanda və nəzarətdən kənar olanda, onun üzərində nəzarət olmayanda özü də korlanır, ətrafı da korlayır. Və biz bunun şahidiyik. Bugünkü Azərbaycanda yaşadığımız o problemlərin bir çoxunun kökündə Azərbaycanda uzun illər hakimiyyətin dəyişməməsi, bir insanın, bir qüvvənin əlində qalmasıdır. Və siz başqa bir nümunəyə baxa bilərsiniz. Bugünləri hökumət təbliğatçılarda çox vaxt ölkədəki problemlərin bahiskarı kimi müxalifəti göstərir. Tez-tez biz televiziyalardan, onların nəşrlərindən belə bir fikirlər oxuyuruq ki, güya hökumət hansısa işləri görmək istəyir, Azərbaycanda rifahı, səhiyyəni, təhsili, hüququ düzəltmək istəyir, amma müxalif qüvvələr buna mane olur. Tamamilə yalandır, tamamilə cəfəngiyyətdir, insanları avam yerinə qoymaqdır. Əziz dostlar, dünyada bir çox dövlətlər var ki, bizə yaxın uzaq olan, orada müxalifət yoxdur, sıradan çıxarılıb. Məsələn, Orta Asiyadakı respublikaların bəzisini götürə bilərsiniz, eləcə də Ərəb ölkələrində. Onlarda uzun illər səhralıq olub, yəni dövlət əlindəki resursla müxalifəti tamamilə sıradan çıxarılıb, uzun illər 40 il, 30 il, 50 ilə yaxın müxalifətsiz fəaliyyət göstərib. Amma indi o dövlətlərin siz vəziyyətinə baxın, o dövlətdə təhsilin vəziyyətinə baxın, səhiyyənin vəziyyətinə baxın, insanlara verilən qiymətə baxın və birdən dönün başqa bir tərəfdə, müxalifət olan ölkələrdə,
müxalif partiyaların, dərnəklərin, insanların fikirlərini dediyi, fəaliyyətlərin sərbəst götürdüyü ölkələrdə olan insanların yaşayışına baxın. Avropa ölkələrinə baxın, Amerikaya, Kanadaya. Bu ölkələr inkişaf eləmiş ölkələrdir və bizim hər birimiz istəyərdik ki, bizim ölkəmiz həmin ölkədən olsun və yaxud da biz gedək həmin ölkələrdə yaşayaq. Deməli, bu bəhanədir. Müxalifətin varlığı əksinə bizim hər birimizin yaxşı yaşamasına səbəbdir. Müxalifət cəmiyyətin müqavimətidir. Onun immunitetidir. Hər bir orqanizmin immuniteti olmayanda o istənilən ən yüngül xəstəlikdən diz üstə düşüb qala bilir. Cəmiyyətin də, ümumi dövlətin də müqavimət ruhunu təşkil edən müxalifətdir. Onu sıradan çıxarılanda ən kövrək bir küləkdən dövlət də gedə bilir, hökumət də gedə bilir, bizim məişət çərçivəsində qurduğumuz güzaran da ortadan çıxa bilir. Ona görə belə utopiyalara inanmaq lazım deyir, bu təbliğatları darmadağın eləmək lazımdır. Özü də arqumentlərdən ki, müxalifət çox vacibdir, önəmlidir və onun gücləndirmək hər bir insanın qayğısı olmalıdır. Bu günləri mən başa düşürəm ki, Azərbaycanda reallıqlar sərtdir. Yəni, imkan vermir, hökumət imkan vermir bir çox hallarda ki, siyasi partiyalar formalaşsın, insanlar müxalifətə qoşunsun, güclənsin. Amma müxalifətin bugün güclü olması, hətta hakimiyyətə gəlməyib, güclü olması imkan yaradacaq, fürsət verəcək ki, hakimiyyət bizi əzən siyasətində düzəliş eləsin, insanlara hörmətlə yanaşsın, insanların hüquqlarına qarşı suiqəst həyata keçirtməsin. Keçən tarixlərə baxa bilərsiniz və biz bunu da görmüşük ki, müxalifət nə vaxt ayaqda olub, cəmiyyət nə vaxt müxalifətə daha çox sahib çıxıb, mitinqlər, ehtiraz aksiyaları güclü olub, onda hakimiyyət öz siyasətində xalqla hesablaşmaq xəttin seçməli olub. Tam da olmasa, müəyyən qədər çalışıblar ki, insanlara hörmətlə yanaşsınlar. Müxalifətin olmaması bizim hamımıza baş ağrı gətirə bilər. Hamımıza. Böyükdən kiçiyə, varlıdan kasıba qədər. Və bu İlham Əliyev seçkiləri saxtalaşdırmaqla heç də kimdəsə belə təəssürat yaranmasın ki, elə belə də gedəcək. Xeyr, müxalifət o istəsə də sıradan çıxarda bilmir Azərbaycanda. Yəni, İlham Əliyev də, onun atası da uzun illər çalışsa da Azərbaycanı Özbəkistana, Türkmənistana, Şimali Koreyaya çevirə bilmədi. O da bugün sizlərin, müqavimət göstərən müxalifətçilərin sayəsində oldu. Azad fikirli insanların sayəsində Azərbaycan səhralığa dönmədi. Amma bu da yetmir. Bizim ölkədə köklü dəyişikliklər etməyimiz üçün, Azərbaycanda hüquq sisteminin işləməsi üçün müxalifət daha güclənməlidir. Və heç kim yaxasını kənarda çəkib deməlidir ki, bu mənim işimdir. Xeyr, sizin tanıdığınız müxalifətçiləri də bir ana doğub, bir ata əkib. Onların da ailələri var, qardaşları, bacıları və sizin kimi başqa məişət problemləri var. Yəni, müxalifətin güclənməsi sənin özündən asılıdır. Bax, bu günləri mənli deyil, qıraqda çəkilib fəaliyyət göstərən insanla. Nə qədər ki, biz bu prosesdə iştirak eləməyəcək, laqeyd qalacaq, günü gündən vəziyyətimiz çətinləşəcək. Və bu, İlham Əliyevə də məsələ oldu ki, xoş günlər vəd etmir. Müxalifət olmayan ərəb ölkələrində hakimiyyətin də başının nəziblə girdiyini biz gördüyü cəmiyyətin də. Yəni, müxalifət yoxdursa, müxalif siyasi qüvvələr yoxdursa, o demək deyil ki, əbədi hakimiyyət olacaq. Xeyr, o hakimiyyət devriləcək. Üsyanlar yoruyuna, qanlı inqilablar yoruyuna. Amma biz bunun olmasını istəmirik. Hər bir sivil Azərbaycanlı istəyir ki, Azərbaycanda normal dövlət yaransın, normal təsisatlar yaransın. Bunun da iki yolu var. Biri seçkilər yolu, o yolu hansı ki İlham Əliyev bugün darmadağın etməklə məşğuldur. İkincisi isə xalqın dinc ehtirazlar yoluyla, təşkilatlanma yoluyla hökuməti bu işlərə vadar etmək yoludur. Yəni, biz müxalif olaraq cəmiyyətimiz güclənib öz şərtlərin hakimiyyətə diktə eləyə bilər. O şərtlər ki, onları bizə qanunlar verib, hüquq təsbit eləyib. Hakimiyyət Azərbaycanda bugün tamamilə nəzarətsizdir. Tamamilə. Hakimiyyətə normal ölkələrdə, dövlətlərdə nəzarət edən strukturlar var. Hansı strukturlarda olar? Parlamentdir, hüquq mühafizə sistemidir, məsələn məhkəmələr, QHT-lərdir, həmkarlar təşkilatıdır. Və İlham Əliyev hakimiyyəti uzun illərdir bu sistemi sıradan çıxardı. Hakimlərimiz hamısı rüşvətlə işləyir, siyasi tapşırıqla işləyir, polislərimiz o formada, prokuraturamız həmin şəkildə, parlamentdəki bilirsiniz, yəni təyinatla olur. Belə bir şəraitdə bizim hakimiyyətimiz, Azərbaycan hakimiyyəti
tamamilə nəzarətsiz qalıb, tamamilə öz üzərində kontrolu itirib və istədiyini eləyir. Və bu da heç birimizə xoş gələcək vəd eləmir. Bugün biz pis vəziyyətdə yaşayırıq, amma İlham Əliyevin qarşısına güclənmiş müxalifət, güclənmiş cəmiyyət çıxmasa, pisdən də pis olacaq. Bizim yolumuz mühiti itaətkarlıq yolu deyil. Yəni, kim fikirləsirsə ki, təkrar eləyirəm, qoy müxalifət olmasın, İlham Əliyev də könlü istəyən işləri sakit formada görsün. Yəni, müxalifət onu narahat eləyir, qorxur ki, onu devrərlər filan, bəs məkan, ona görə həyəcan vəziyyətindədir, müəyyən işləri görə bilmir. Amma müxalifət olmasa, sakitcə nə görə bilər? Xeyr, Özbəkistanda İslam Kərimov 26 il tamamilə müxalifətsiz fəaliyyət göstərdi. Amma ən azı Rusiyada olan bizim milyondan çox azərbaycanlımız bilir ki, özbək vətəndaşları nə haldadır. Həm yaşayışları, həm hörmətləri. Belə bir şəraiti gəlin, belə bir gələcəyə özümüzə layiq bilməyək, öz vətəndaş haqlarımıza sahib çıxaq, öz gələcəyimizin qayğısına qalaq. Bunun üçün isə heç bir tərəddüd göstərmədən ortada olan real, ciddi, prinsipial müxalifət partiyalarının sıralarına yazılın. Heç nədən çəkinib eləməyin. Bu sizin tamamilə konstitusiyon hüququzdur. Eyni zamanda bildiyiniz kimi 10 marta müxalif qüvvələr birgə miting təyin edib, miting razılaşdırılıb, yəni tamamilə qanunidir. O mitinglərdə iştirak edin, yeni insanlar tanıyın və ətrafınızda olan siyasətdən kənar insanları bu prosesə qatın, müzakirələr edin. Mən əminəm ki, bütün inqilabların kökündə fikirlər dayanır, düşüncələr dayanır. Birinci biz düşünək, müzakirə eləyək, bugünümüzü qiymətləndirək və arzusunda olduğumuz o xoşbəxt gələcəyə necə qurmaq barədə bir-birimizlə müzakirə eləyək. Və bu bizi əminəm ki, o hədəflərə çatdıracaq və o hədəflərə gedən bir epizod da 10 mart mitingidir. Mən sizi orada fəal vətəndaş mövqeyi göstərməyə səsləyirəm.